Deməli, Azərbaycanda ingilis dili öyrənən tələbələr arasında ən populyar sual budur ki, ingiliscə sərbəst danışmaq üçün bizim söz ehtiyatımız nə qədər olmalıdır? Fərqli insanlardan soruşsanız fərqli cavablar alırsınız. Bəziləri deyəcək ki, 2000, bəziləri deyə 3000, bəziləri isə deyəcək 5000. Əslində təbii ki, çox söz bilmək həmişə üstünlükdür. Amma bu o demək deyil ki, siz çox söz bilərsinizsə həmişə rahat çəkəndiyiniz kimi danışacaqsınız. Gəl elə ölkəmizin misalında buna baxaq. Nə qədər insanlar var ki, bu günləri ən çətin tekstləri bə, B2, WMC 1 səviyyədə olan tekstləri oxuyur, rahat şəkildə tərcümə eləyir, başa düşür, lakin bir ingiliscə normal şəkildə ünsiyyətə girmir. Və onların həmişə şikayəti olur ki, ortaq müəllim, mən danışanda nədənsə o sözlər mənim ağlıma gəlmir. Və bunun da səbəbi odur ki, yoldaşlar, biz sözləri öyrənənsək də, bunu doğru şəkildə öyrənməmişik. Yəni daimi Azərbaycan dilinə tərcümə edilən sözlər Sizə İngilis dilində düşünməyə imkan verməyəcək. Ona görə də çalışın ki, yoldaşlar, istər qrammatika, istər söz ehtiyatınızı artaraq bunu mütləq şəkildə dinləmə öhdəliyinizdir. Əgər belə olarsa, sizin nəinki 5000 sözə ehtiyacınız olar, cəmi 500 sözlə səlis, normal şəkildə ingilis dilində özünüzü ifadə edə biləcəksiniz. Ümid edirəm ki, faydalı oldu, hər birinizə uğurlar. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.